Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə jurnalistlər üçün tikilmiş ikinci binadan mənzil almış, kütləvi informasiya vasitələrinin nümayəndələrinə yanvarın 30-da sənədlərin və açarların təqdim edilməsi mərasimi keçirilib. Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun təşkilatçılığı ilə keçirilən tədbirdə Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçi Əli Həsənov iştirak edib. Fondun icraçı direktoru Vüqar Səfərli tədbirdə çıxış edərək jurnalistlər üçün tikilən ikinci binanın ötən ilin iyulunda Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verildiyini diqqətə çatdırıb. Bugün mənzillərin sənədlərinin və açarlarının sahiblərinə təqdim olunacağını vurğulayıb. Mənzillərin artıq yaşayış üçün tam hazır olduğunu deyən Vüqar Səfərli jurnalistləri təbrik edib. Azərbaycan Respublikası Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçi Əli Həsənov jurnalistlərə təbriklərini çatdıraraq, dövlətimizin başçısının ölkəmizdə mətbuata və jurnalistlərə daim yüksək diqqət və qayğı göstərdiyini vurğulayıb. Son illər bəzi üzrən olaraq jurnalistlərin Azərbaycanda media siyasətinin iflasa uğraması barədə əsassız fikirlərlə çıxış etdiklərini təəssüfsilə qeyd edən Əli Həsənov, həmin şəxslərin Avropanın müəyyən mərkəzləri tərəfindən ayrılan qrantlar aldıqlarını və onların maraqlarına xidmət etdiklərini bildirib. Təsəvvürə gətirmək, bundan gözəl, bundan yaxşı nə iş ola bilər? Bizim söhbətimizdə ki, bu sevincə, bu niçbin, belə deyək, baxışa, sizin ki, o, belə deyək, Azərbaycanın dövlətinin sizinlə bağlı həyətdir ki, bu aksiyaya o minnətdarlıq dolu baxışlarınıza baxandan sonra mən təsəvvürə gətirirəm ki, bəziləri çox təəssüflər olsun ki, Qəbalətə yol verərək deyirlər ki, Azərbaycanın media siyasəti iflasa məgər öz dövlətinin vətəndaşlarını dövlət daxili və xarici aləmdə baş verən hadisələrlə tanış etmək istiqamətində fəaliyyət göstərən jurnalistə dövlət qayğısı göstərmək, onların maddi mənəvi problemlərinin həllindən yardım etmək bu qədər qəbalətli bir haldır ki, bunu dövlətin informasiya siyasətinin iflası kimi dəyərləndirsinlər. Mən əminəm ki, sizin hər birinizin qəlbində bu dəqiqə bir şey var ki, iflasa uğrayan Azərbaycan dövlətinin jurnalistlərə yönəliş bu, sözləki mənasında humanist siyasəti deyil, illərdir ki, milyonlarla, 10 milyonlarla, 100 milyonlarla valyuta təsviyib Azərbaycan mediyası öz təsiri altına salmaq istəyən dairələrin siyasəti. İflasa uğrayan bu siyasətdir ki, illərdir özünün vergi ödəyicilərinin qullarını qrant adı ilə başqa ölkələrin jurnalistlərini, başqa ölkələrin media nümayəndələrini öz təsiri altına salaraq öz dövlətinə, dövlətçiliyinə və milli maraqlarına qarşı istifadə etməyə çalışanların siyasəti. 2018-ci ilin ölkəmizdə Azərbaycan Xalq Cümhuriyyəti ili elan edildiyini, həmçinin bu il növbəti prezident seçkilərinin keçiriləcəyini xatırladan Əli Həsənov deyib ki, Kiv nümayəndələri bununla əlaqədar təşkil olunacaq tədbirlərdə, ölkəmizin uğurlarının təbliğində eləcə də prezident seçkilərinə yüksək fəallıq nümayiş etdirəcək, jurnalistlərin dostu olan dövlətimizin başçısının ətrafında sıx birləşəcəklər. Sonra Əli Həsənov mənzillərin sənədlərini və açarlarını jurnalistlərə təqdim edib. Cabir Məmmədov, Orxan Əlxanlı, Səs TV.